Astara ve Lerikin səfalı dağlarından gələn bu bal bir çox xəstəliklərə dərmandır. Arçı Vüsal Hüseynzadənin min bir zəhmətlə ərsəyə gətirdiyi balı evinizə gətiririk. Yüksək keyfiyyətli və zəngin tərkibə malik olan bu balı aşağıdakı nömrəyə zəng edərək sifariş verə bilərsiniz. Çatdırılma pulsuzdur. Elmi adı kalyum permanganat olan marqanizlə biz lap uşaqlıqdan tanışıq. Bütün nənələr və analar bilir ki, marqaniz vannası körpələrdə göbək yarasının sağalmasına kömək edir və suyu dezinfeksiya edir. Tünd bənövşəyi rəngli kristallardan ibarət olan marqaniz bir vaxtlar hər evdə var idi. Təsərrüfatda, heyvandarlıqda və tibb müəssisələrində antiseptik olaraq zəhərlənmələrdə, vannalarda, yaralarda istifadə edilirdi. Marqanizdən yaraların təmizlənməsi üçün də istifadə olunur. Bəzi mütəxəssislər yoddan deyil, məhz marqanizdən istifadəni təkid edirlər. Yüngül qarışığından zəhərlənmələr zamanı mədəni yumaq üçün, xəstələnmədə isə boğazı qarqara etmək üçün istifadə olunurdu. Əgər bir neçə il öncə bu məhlulu istənilən aptekdə tapmaq mümkün olurdusa, bugün kalyum permanganatı praktik olaraq tapmaq mümkün deyil. Bəs bunun səbəbi nədir? Videonu sona qədər izləməyi sizlərə tövsiyə edərdim. Videoya keçməzdən əvvəl bu tip maraqlı videolardan dərhal xəbərdar olmaq üçün videonu bəyənməyi və kanala abunə olaraq bildirişləri aktiv etməyi unutmayın. Kalyum permanganat, mangan turşusunun kalyum duzu, kimyəvi formulası kalyum mangan O4. Tünd bənövşəyi demək olar ki, qara kristallardır. Suda həll etdiyidə fuşya rənginin parlaq rəngli bir həllini meydana gətirir. Permanganat çox miqdarda mikrob və bakteriya öldürmək qabiliyyətinə görə elmi təyinat alıb. Onun məhlulu həm daxilə, həm də xaricə istifadə edilir. Kalyum permanganatın təbabətdə bir antiseptik olaraq qarqara üçün, yaraları yumaq üçün, yanıqları müalicə etmək üçün geniş istifadə olunur. Bəzi zəhərlənmə hallarında ağızdan istifadə üçün bir dərman kimi kalyum permanganatın seyrəldilmiş həllindən istifadə edirlər. Zəif həll olunmuş məhlul zəhərlənmə, toksinlər, bağırsaq infeksiyalarında içilir. 0,5% məhlul açıq yaralar, yataq yaraları, xoralarda istifadə olunur. Yeni doğulmuşların marqansız suda yuyunması göbək yarasını tez qurudurdu. Ağızı yaxalamaqla stomatit və gingivitdə faydalıdır. Boğaz iltihabında qarqara olunur. Dəri allergiyaları, iltihabı, səpçilərində istifadə olunur. Dabanda çat döyənəkləri aparır, tərləməyə qarşıdır. Marqaniz zərərli suyu da təmizləyir. Onu səfərə götürüb quyu sularını içməzdən öncə tətbiq edirlər. Kubel metoduna görə GOST 2761-84'a uyğun olaraq suyun keyfiyyəti permanganatın oksidləşmə qabiliyyətinə əsasən təyin oluna bilir. Ulseratif və yanan səthlərin yağlanması, yoluxmuş yaralar, xoralar və dəri yanıqlarında istifadə olunur. Bundan əlavə, pirotexnikada güclü oksidləşdirici maddə kimi istifadə olunur. Kosmik raket mühərriklərində hidrogen peroksidin parçalanması üçün katalizator kimi istifadə olunur. Kalyum permanganatın sulu bir həlli ağız turşusu üçün istifadə olunur. Tatu silmək üçün sulu bir həll də istifadə olunur. Bu üsul dərinin sadə kəsilməsindən çox fərqlənmir. Ümumiyyətlə daha az təsirli və daha xoşagəlməzdir. Çünki döymə tamamilə çıxarılmır, yaralar yerində qalır. Marqanizin həddindən artıq dozada istifadə edilməsi ağır fəsadlara gətirib çıxara bilər. Doza çox olduqda ağız boşluğunda kəskin ağrı, mədədə qusma, ishal hadisələri müşahidə olunur. Mədə şirəsinin turşuluğunun azalması ilə, şiddətli siyanoz və nəfəs darlığı ilə methemoglobinemiyanın inkişafı mümkündür. Zahirən yaraların yuyulması üçün sulu məhlullarda 0,1-0,5%, ağız və boğazın yuyulması üçün 0,1-0,1%, ulseratif və yanıq sətlərini yağlamaq üçün 2-5%, ginekoloji və uroloji praktikada silmək üçün 0,2-0,1% dozalarda istifadə olunur. Qızdırıldıqda və hətta otaq temperaturunda üzvi maddələrlə, məsələn, saxaroza, taninlər, gliserin və başqaları ilə asanlıqla oksidləşən maddələrlə qarşılıqlı təsir göstərir. Buna görə qarışıq olduqda öz-özünə istiliyi yaranır, bəzən qarışığın kör təbii yanmasına səbəb olur və partlayış yarana bilir. Bəs yaxşı, bu maddə niyə görə yoxa çıxdı? Birincisi, bu preparatdan bəzi narkotik vasitələrinin, məsələn, vintin hazırlanmasında istifadə olunur. Bu narkotikin necə hazırlanmasını çox az adam bilir. Lakin marqanizin narkotik hazırlayarkən güclü katalizator olduğu hətta məktəblilərə də məlumdur. İkinci səbəb təhlükəsizlik tədbirləri ilə bağlıdır. Çünki bu maddə partlayıcılıq xüsusiyyətinə malikdir. Bütün apteklər marqaniz satmaq üçün uyğun şəraitlə təmin olunmayıb. Bu cür tibbi avadanlıqların vitrinə qoyulması qadağandır. Bundan başqa bəzi insanlar bu maddənin köməyi ilə özlərinin və başqalarının həyatına təhlükə yarada bilərlər.
Ancaq ümumiyyətlə, apteklərdə bu maddəyə ciddi nəzarət olunmasına səbəb kimi, əsasən birinci variant əsas götürülür. Ukrayna və Belarusiya kimi ölkələrdə isə bu maddənin satışı ümumiyyətlə qanunla qadağan olunub. Bu səbəbdən bəzi xarici ölkələrdə gömrüydə insanın üstündən bu maddənin tapılması narkotik qaçaqmalçılığı kimi qeydiyyata salınmaqla nəticələnə bilər. Beləcə, daha bir faydalı videonun sonuna gəldik. Video xoşunuza gəlsə bəyənməyi unutmayın. Kanala abunə olaraq və kanalımızı ziyarət edərək bir çox faydalı və maraqlı videoları da izləyə bilərsiniz.